Ofelia Şabanova bir gecədə ulduz oldu. Deyirlər, ailə dəyərlərindən danışmasın. Niyə? Niyə danışmıram? Kimlərə sərf eləmir? Dəyərlərindən danışmağı mən özümə borc bilirəm. Xanım ərinə qarşı heç vaxt qürurlu olmaz. Uşaq vaxtında kasıb bir komada yaşayan qız olmuşam. Bahalı müğənni, bahalı səsin olmalı deyilsən. Ofelia xanım, bu gün gündəmdə qalmaq üçün oxuyursunuz, yoxsa tarixdə qalmaq? Maşallah gündəmdəyəm zaten. Ofelia Şabanova bir gecədə ulduz oldu. Deyirlər, ailə dəyərlərindən danışmasın. Niyə? Niyə danışmıram? Kimlərə sərf eləmir? Dəyərlərindən danışmağı mən özümə borc bilirəm. Özündə yoxdur qürur. Xanım ərinə qarşı heç vaxt qürurlu olmaz. Uşaq vaxtında kasıb bir komada yaşayan qız olmuşam. Bahalı müğənni, bahalı səsin olmalı deyilsən. Ofelia xanım, bu gün gündəmdə qalmaq üçün oxuyursunuz, yoxsa tarixdə qalmaq? Maşallah gündəmdəyəm zaten.